Məndə ödəniş kartla necə ödəyə bilərəm? Kartdan karta göndərə bilərsiniz. Belə olmaz. POS terminal vasitəsilə kassada ödəniş edə bilərsiniz. Belə olar. Salam xanım, sizdə smart TV-lər olur? Hə, olmalıdır. Belə olmaz. Bəli, hər ölçüdə və hər büdcəyə uyğun smart TV-lərimiz var. Belə olar. Salam xanım, mağazanın əlaqə nömrəsini verə bilərsiniz? Sualım alında zəng eləyim. Mənim nömrəmə yaza bilərsiniz. Qeyd edin. 010. Belə olmaz. Buyurun, burada mağazamızın nömrəsi qeyd olunub. 050 247 60 90. Belə olar. Xanım, sizdən telefonla zəmanət verilir? Nə zəmanət, qapıdan çıxdınız bizlik deyil. Belə olmaz. Bəli, yeni və ikinci əl məhsullarımıza rəsmi olaraq 1 il zəmanət verilir. Belə olar. Buyurun. Zəhmət olmasa paketə qoya bilərsiniz? Cibinizə yerləşməz ki. Belə olmaz. Buyurun, xeyirli olsun. Çox sağ olun. Belə olar.